37 regiondan 321 arıçı, hər bir arıçı isə maksimum 400 kiloqram yarmarkaya məhsul təhvil verə bilər. Qeyd edeyim ki, 347 nəfər öz məhsulunu ambara təqdim eləsə də, yalnız onlardan 321-i burada iştirak edir. Digər yerdə qalan 25 nəfər isə son anda imtina eləyiblər burada iştirakdan. İndi isə gəlmişik, yarmarkadayıq və gördüyümüz qədər müşahidələrimiz də göstərir ki, alıcılar kifayət qədərdir. Bəs satıcılar necə, razıdırlarmı? Salam. Salam. Məhsulun keyfiyyətindən ümumiyyətlə alıcılar razıdırmı? Hələlik kim alıbsa çox razı qalıblar. Çünki çox ciddi yoxlamadan keçib bu ilə varlar. Biz Qida Təhlükəsizliyi Agentliyindən çox razılıq edirik ki, belə təmiz malları satışa buraxılır. Bəs qiymətlər necədir? Qiymətlər demək olar ki, alıcılarla danışıq yolundan. 20-25-30 manat civarında qiymətlər dəyişir. Artıq 3-cü gündür davam edən bal yarmarkasında yəqin ki, elə hər birimizi maraqlandıran məhsulun keyfiyyətli olub-olmamasıdır. Elə bu sual Rəşad müəllimə ünvanlayacaq. Rəşad müəllim, əvvəlki illərlə müqayisədə keyfiyyət standartlarına cavab verməyən məhsulların fərqi nə qədərdir? Ümumilikdə, keçən ilə müqayisədə keyfiyyətə cavab verməyən balın miqdarı 3% aşağı düşmüşdür. Ümumilikdə, keçən ilə müqayisədə bu il, keçən 150 ton baldan 30 tonunda keyfiyyət standartlarına cavab verməmiş. Amma müqayisədə bu illəri 120 ton baldan 17%, yəni 17% miqdar keyfiyyət standartlarına cavab verməmişdir. Balın keyfiyyətli olması necə bilmək olur? Balın əsas diastaziyası olmalıdır. Yaxşı diastaziyalı bal, güləmli bal, çiçək balı, meşə balı, hər balın öz keyfiyyəti var. Əgər o balın diastaziyası yüksək olsa, deməli o keyfiyyətli bal sayılır. Rahatçılıq, sağ olsunlar. Qiymətlərdən necə razısınız? Baxır da kim üçün, mən razıyam. Elə adam var, imkanı yoxdur. Balı biz əlimizi buracaq, balın içinə salırdıq, bir də ona belə yalaya-yalaya dağlara qaçırdıq. Çünki bilirəm balın dadını, çox gözəl ballar var. Yaxşı ki, bunlar var, yoxsa biz qırlarıq balsız. Yarmarkada balla yanaşı, baldan hazırlanan digər məhsullar da var. Məsələn, elə bu çiçək tozudur. Bunun faydaları nədir bəs? Demək, bu bütün bitkilərdən götürür. Aprel ayından başlayır, demək, iyul ayının sonuna kimi. Avqustda daxil olmaq şərtindən bütün bitkilərdən çəkir. Bu, insanın immuniteti çıxartmaq üçün, bütün xəstəliyin qabağı almaq üçün çox köməkli göstərir bu. Qeyd edək ki, yarmarka 18 oktyabr tarixinə kimi davam edəcək. Bilurə Mikayəli, Orxan Hüseynzadə, Baku TV.